engelsiz. Uzun illərdən sonra yenidən təhsil aldığım orta məktəbdə. Amma bu dəfə çənimdə çanta olan şagird yox, peşəkar bir jurnalist kimi. Bu gəlişim də səbəbsiz deyil. Belə ki, müəllimlik peşəsini hər şeydən üstün tutan Xuraman Qafarovanın həyat yoluna nəzər salacaq. O bütün məhdudiyyətlərə rəğmən sevdiyi peşəsində yüksələrək uğurlar qazanıb. Fiziki qüsur adamlar əngəlli deyil. Biz iradəmiz və zəhmətimiz hesabına cəmiyyətdə ən uca yerlərə çatırıq. Məsələn, mən Bakı Dövlət Universitetini əla bitirmişəm. Və mən universitetin aspiranturasında saxlanılmışam. Sadəcə, mən müəllimliyi çox sevdiyim üçün gedib Göyçayanda işləmişəm. Sonra Bakıya köçmüşəm. 16 ildir ki, 64 nömrəli orta məktəbdə Azərbaycan dili və ədəbiyyat fənnini tədris edən Xuraman xanım ilk dəfə sinifə girdiyi anları belə xatırlayır. Bəzən cəmiyyətdə dayaz adamlar bizim kimi adamları çox belə qeyri-adi yanaşır. Amma bir neçə dərsdən sonra inanırsınız ki, o uşaqlar, nə bilim, mən özü o ilk buraxılışlarım, bax burada, bu məktəbdədir ilk buraxılışlarım. Gəlin görək, təhsilə hər zaman böyük önəm verən qəhrəmanımız şagirdlərinə qarşı nə qədər tələbkardır. Cərrah necə olur? Yaranı kəsir ki, o ixlas eləsin təhlükədə olan həyatı, düzdür. Mən indi fikirləşirəm ki, o uşaqlar anlamır onlar hələ. O məsuliyyətdə olmaq filan hə. Mən onlara qarşı sərt olum, bir cərrah kimi mənada. Amma bir qədər keçir, 3 il, 5 il, 10 il, 20 il. O uşaqlar cəmiyyətdə ləyaqətli yer tutur, sonra məni onlar gəlib axtarır, minnətdarlıqla təşəkkür edir. Müəllimlik peşəsini çox sevən Xuraman xanım bu özəl günlə bağlı arzularını da səsləndirməyi unutmadı. Müəllimlərə arzum budur ki, daha məsuliyyətlə, vicdanla çalışsınlar. Çünki bu şagirdlər bu torpağın, bu vətənindir, gələcək sahibləri onlardır. Bacardıqları elmin hamısını onlara töksünlər, biləyin, əsirgəməsinlər. Sonda biz də öz adımızdan Xuraman xanımın timsalında bütün müəllimləri təbrik edir. Onlara işlərində müvəffəqiyyətlər arzulayırıq.